Hə, buyur. Bəzi eşitmişsən ki, bu ələm uzaq çumarda, bu necə bu izah edilmək var, bu necə olur ki? Ələmin uçmağı ümumiyyətlə ələm o nəinki ələmin uçmağı ümumiyyətlə Şeyxülislam İbn Teymiyyə rahimehullah gözəl bir qayda deyir. Şeyxülislam İbn Teymiyyə. Bax bunu əzbərləyin qardaşlar. Əzbərləyin deyəndə ki, yəni bunu dəqiq bilin və yadda saxlayın. Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, "İzə ra'aytar racul yemşi alal ma au yatiru fil hawa fala taxtaru bidalik." Əgər bir insanı görsən ki, suyun üzərində gəzir və ya havada uçur, buna görə deyir, təəccüblənmə, aldanma hələ. Hətta deyir, tandur fi mövqeyhi minəşşər, hətta onun şəriətdə mövqeyinə baxmayacaq. Bax deyir, əgər salihdirsə o insan, əgər salihdirsə, yəni Allah ibadət edəndirsə, deməli ona kəramətdir. Bu onun üçün kəramətdir. Əgər yox, asi insandırsa, asi insandırsa, salih insan deyilsə, bil ki, bu sehirbazdır, yəni sehirdir. Aydındır. Və bu qaydaya əsasən, hər şey həll edilmək asandır. Sehirdir, deyir. Və sehir dediyi ki, Şeyxülislam İbn Teymiyyə rahimehullah, əksərul uləmə ənnə səhir kafir, deyir. Yəcib qatlu. Əksər alimə deyiblər ki, sehirbaz kafirdir və öldürülməsi vacibdir. Sehirbazdır adam. Kahin, sehirbaz. Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, əksər alimlərə görə kafirdir və öldürülməsi vacibdir. Və deyir ki, hətta deyir ki, Şeyxülislam rahimehullah deyir ki, sahabələrdə sabit olub ki, öldürüblər, deyir. Məsələn, Ömər ibn Xattab, Osman ibn Omar, Həfsə bint Omar. Yəni, bunlar adları sayır orada sahabələrin adlarını. Yəni, böyük sahabələr öldürüblər sehirbazları. Aydın, yəni, bu sabit olub. Aydındır. Yəni, ona görə burada həlli budur. Ələmdir, misal üçün, başqa şeylərdir, başqa insandır, pərdədir, əskidir. Yəni, bunların uçması, yəni, bu qayda əsasən həll olunur. Aydın, bax onun şəri mövqeyinə. Əgər salihdirsə, kəramətdir. Əgər salihdirsə, anasınızda günahkardır, sonda sehirdir. Aydın, qardaşlar. İndi biz o kahinlər tutub öldürə bilərik. Yox, yox. Yəni, bizə yoxdur bu ixtiyar. Bizə verilmir ixtiyar. Yəni, bu sadəcə olaraq, yəni, İslam, yəni, şəriətində qazilər çıxardılar hökum və harada olsa tapıb öldürülür. Yəni, bizə aidət yoxdur. Mən məqsədim misalı verməkdə... Düzdür, aydın, aydın. Qardaşlar, aydın, bir də deyilə bilər ki, bu iki. Bu, cümətdə danışanlar, bunlar ümumi hökumlər, qardaşlar. 6-cı bənd, dərsində 6-cı bənd var idi.